Baş prokurorluq bir sıra qənnadı məmulatların istehsalı müəssisələrində kəllə qənd istehsalı zamanı mənşəyi məlum olmayan kimyəvi maddələrdən istifadə edilməsi barədə məlumatlar haqda açıqlama yayıb. Qafqaz İnfo xəbər verir ki, açıqlamada deyilir. Bəzi kütləvi informasiya vasitələrində Baş prokurorluğu mətbuat xidməti tərəfindən bu məsələ ilə əlaqədar verilmiş məlumata əlavə olaraq bildiririk ki, Asif İsmailov, Əli Əliyev, Teyyub Nadirov, Maqsud Əlizadə və İran İslam Respublikası Publikasının vətəndaşı Tayif Davudun qənd sexlərində kəllə qəndin istehsalı zamanı məhsulun rənginin ağardılması və xalça yuma məntəqələrində ləkələrin təmizlənməsi məqsədi ilə istifadə olunan insan sağlamlığı üçün təhlükəli olan toz halında maddəni Bakı, Sumqayıt və Respublikanın digər şəhərlərində fəaliyyət göstərən qənd istehsalı sexlərinin sahiblərinə satışını həyata keçirməsi, həmin fərdi sahibkarların qeyd olunan maddədən kəllə qənd istehsalı zamanı istifadə edərək hazır məhsulların istehlak xüsusiyyəti və ya keyfiyyətinə dair istehsalçılara xeyli miqdarda aldatmağa cəhd etməsi barədə Qida Təhlükəsizliyi Agentliyindən daxil olmuş material əsasında Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində araşdırma aparılıb. Asif İsmailovun Cinayət Məcəlləsinin 29.200.1-ci istehlakçıları aldatma və ya pis keyfiyyətli məhsul istehsal etmə və satmasına cəhd, Əli Əliyev, Teyyub Nadirov və Maqsud Əlizadənin Cinayət Məcəlləsinin 29.200.2.3-cü külli miqdarda ziyan vurmaqla törədilməsinə cəhd, Tayif Davudun isə Cinayət Məcəlləsinin 32.5, 29, 200.2.1 və 32.5, 29, 200.2. 2.2.3-cü maddələri ilə təqsirləndirilmələrinə dair cinayət işi üzrə ibtidai istintaq yekunlaşdırılaraq 27 dekabr 2019-cu il tarixdə Binəqədi rayon məhkəməsinə göndərilib. Hazırda Binəqədi rayon məhkəməsində cinayət işi üzrə məhkəmə baxışı yekunlaşmaq üzrədir.